Amerikalı iş adamı Elon Musk'ın sahibi olduğu Twitter sosial media platformasının yeni logosu şikayətlərə səbəb olub. Xarici medianın məlumatına görə San Francisco'da şirkətin baş qərargahının binası üzərindəki yeni logo insanları narahat edib. Binanın üzərində yanıb sönən nəhəng və parlaq logo sakinlərin çoxsaylı şikayətlərindən sonra yığışdırılıb. Konstruksiyanın icazəsiz quraşdırılmasına görə sahibinin cərmələnəcəyi bildirilib. Xatırladaq ki, Elon Musk bu yaxınlarda Twitter'ın logosunu dəyişdirib.